Efsanevi polkovnik Tehran Mensimov'un 2. Qarabağ Savaşı'nda necə qəhrəmanlık göstərdiyi herkese bəllidir. Xüsusi təyinatların komandiri döyüş şəraitində çekilmiş bir neçə video ilə çox sevildi. Batinkalarım çox tanıcı. Neçə gündür buralardayıq. Bax, şuna indi görək, vəziyyətimizi yoxlayarıq. Çək daha bülən, axmağın bir axmaq, millət görsün də, güllə, boran, tursatın arxasında nətər çəkirik. Sən də boynu vəyəcəksən bülən. Boynumdan dəyəcəkdi, yəyməsəydi. Mən sənə demişdim. Tutma, Polkovnik Tehran Mensimov bu döyüşlərdə ən ali mükafatlara layiq bir sərkərdəyib. O, Şuşanın alınmasında böyük qəhrəmanlık göstərdi. O, öz əskərləri ilə birgə ön cəhbədə döyüşündü. Komutan, buradan Paşinyan'a ne demek istiyorsun? Ona demek istedim ki, onun ki o çıkışı vardı ki, Azerbaycan halkı, milleti korkaktı. Biz ona subut edik ki, Azerbaycan halkı ve milleti cesurdu, igitti, kahramandı. Ve kim korkak olduğunu ona ispat edirik ve subut edirik. Şuşa alındıktan sonra kahraman polkovnik Şuşa məscidində bax bu şekilde namaz edildi. Var olsun değerli kahramanımız, değerli polkovnikimiz. Polkovnik Tehran Mensimov'un indiye kadar aldığı bir çox mükafatlar var. Onları size təqdim edirik. Vətən uğrunda medalı, İgidliyə görə medalı, 3. dərəcəli hərbi xidmətdə fərqlənməyə görə medalı, 3. dərəcəli qüsursuz xidmətə görə medalı, 2. dərəcəli qüsursuz xidmətə görə medalı, 1. dərəcəli qüsursuz xidmətə görə medal. Azərbaycan Silahlı Qüvvələri Veteranı medalı. Azərbaycan Silahlı Qüvvələrinin 10 illiyi yubiley medalı. Azərbaycan Silahlı Qüvvələrinin 90 illiyi yubiley medalı. Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyi yubiley medalı. Azərbaycan ordusunun 100 illiyi yubiley medalı. Və nəhayət, sonuncu döyüşlərdə göstərdiyi qəhrəmanlığa görə Azərbaycan bayrağı